geçmişəm bu dağlardan. Durna gözlü bulaqlardan. Eşitmiş dağlardan. Bir axan arazları. Sınamışam dostu yarı. El bilir ki sən mənimsən. Yurdum, yuvan, məskənimsən. Anan doğman vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Mən bir uşaq, sən bir ana. Odur ki bağlıyam sana. Hangi səmtə, hangi yana? Hey uçsam da yuvam sənsən. Elim, günüm, obam sənsən. Fəqət səndən gen düşəndə, ayrılıq məndən düşəndə, saçlarıma dən düşəndə, boğa illər, aylar məni. Qınamasın ellər məni. Dağlarının başı qardır, ağ örtəyin bulaqlardır. Büyük bir keçmişin vardır. Bilinməyir yaşın senin. Neler çəkmiş başın senin. Düşdün ölsüz dillərə. Nəs aylara, nəs illərə. Nəsillərdən nəsillərə. Keçən bir şöhrətin vardır. Oğlun, kızın bəxtiyardır. Hey baxıram bu dizlərə. Ağlı gözlü gündüzlərə, qara xallı ağ üzlərə, könül üstə şiir yaza, gəncləşirəm yaza yaza. Bir tərəfin dəhri xəzər, yaşılbaş sonalar gəzər, həyalım dolanar gəzər, gah muanı, gah arazı, mənzil uzaq ömür yarı. Sıra dağlar, gemdereler, ürek açan menzereler, ceyran kaçar cüyürmeler. Ne çoktur yaylağın senin, aranın oylağın senin. Geç bu dağdan, bu arandan, Astara'dan, Lenkeran'dan, Afrika'dan, Hindistan'dan, konak gelir bize kuşlar, zulm elinden kurtulmuşlar. Bu yerlerde limon sarı, eğip salır budakları. Dağlarının dümağarı yaranmıştır karlı kıştan. Bir sengerdir yaranıştan. Lenkeranın gülü renk renk, yurdumuzun kızları tek. Demle çayı tök ver görek, anamın dilber gelini. Yadlara açma elini. Sümbül bizim çörek, pambığımız çiçek çiçek. Her üzümden bir şire çek, seher seher aç karnına, güvvet gelsin kollarına. Min gazahta göhlen ata, yalmanına yata yata. At kan tere bata bata, göy yaylaklar beline kal, kepez dağdan göy göle bak. Ey azat gün, azat insan, ölünce eş bu bahardan. Bizim hallı halçalardan, ser çınarlar kölgesine, algış güneş ölkesine. Könlüm keçir Karabağ'dan, gah o dağdan, gah bu dağdan. Akşamüstü boy seherden, havalansın hanın sesi, Karabağ'ın şikes sesi.